kimi maarifçi tələbə kredit fondu vardı. Bu fond tələbələr üçün bir az əlçatan idi. Bir də banklar vardı. Hansı ki, bunlar da tələbə kredit fondu adı altında yüksək faizlə tələbələrə kredit verdilər ki, bu digər kreditlərdən hissə fərqlənmirdi. Əksinə, yəni bu krediti götürəndə sevinirdilərsə, sonra onun ziyanını qat-qat artıq çəkirdilər. Ancaq burada e, marisi tələbə kredit fondunda da belə bir e, nüans diqqətimi çəkdi ki, orada səhv xatırlamıramsa 9 universitet təsisçisi kimi vardı və o 9 universitetin içində təəssüf ki, özəl universitetlərdən yalnız Xəzər Universiteti vardı. Niyə ticarət universitetlər yox idi? Bu sualın birincisi idi, yəqin ki, cavab tapmayacağam bir sualdır. E, ancaq dövlət universitetləri bu işdə maraqlı idi, çünki Onlar e, çalışırdılar ki, tələbələr təhsil haqqına görə nəsə əziyyət çəkməsinlər. Təhsil haqqına görə əvvəllər bilirsiniz ki, e, universitetdən xaric olma vardı. Daha sonra bu xaric olma prosesi e, belə deyək, aradan qaldırıldı martçı tələvə kredit fondunda da müəyyən bir universitetlər üçün belədir, müəyyən sayda tələbələrə kredit verilirdi. Yəni müraciətlər çox ola bilərdi, ancaq hər kəsə kredit verilmirdi. Ancaq hazırda cənab prezidentin imzalandığı fərmanla bu kredit bütün tələbələr üçün belədir, əl çatandır. Burada da yenə eee belədir. Yəni savatlı kadrlara üstünlük verilir. Bir az daha eee garantiya alır. Yəqin ki, dövlət özünü bir az daha garantiya almaq istəyir. Çünki az bal toplamış bir abituriyent, bir tələbə düşünülür ki, yəqin ki, bu oxuduğu müddətdə, indi oxuduğu müddətdə, yəni 4 il, 5 il müddətində indi o sonrakı prosesdir. Oxuduğu müddətdə yəqin ki, yüksək nəticə əldə edə bilməz. Yəqin ki, məzun olduqdan sonra əmək bazarında ə, iş tapa bilməz və bu krediti ödeyə bilməz. Biraz daha garantiyalıdır və bu da normal qarşılanır. Ancaq burada ə, bir nüans da var ki, yüksək bal toplayan tələbələr, yəni çox hissəsi onsuz da dövlət sifarişi hesabına təhsil aldılar. Yəni bu ə, müqayisəni deyək, bu seçimi deyək, necə ə ayırt etməmlilər, necə diqqət etməmlilər, o da yəqin ki, bir sonrakı prosesdir.